əslən Ağdamdan olan, Sumqayıtda dünyaya göz açan Vüsal Muradov haqqında danışacağıq. Kursant yoldaşlarına da deyirmiş ki, Ağdamı özüm alacağım. Öz arzusuna salıb, vətən uğrunda şəhid olub. Bizim üçün böyük şeydir. O güc məndə yoxdur ki, kimin anasına zəng edim ki, oğlumuz şəhid olur. Yaralı kimi gəldik dedik atasının anasına. Şəkillərlə danışırıq. Nə bilmirəm, təsəlli tapıb gedirik, ziyarət edirik. Bütün əskərlər hamı sağ-salamat qayıdır, döyüşdən çıxmışsan, aramızda komandir yoxdur. Ən ağır hiss odur. Bazar ertəsi saat 20:30-da vətən haqqı verilişində.